Bildiğiniz kimi Ukrayna'da hərbi qarşı duruma başlanan ilk gündən Xarici İşlər Nazirliyi bu ölkədə daimi və müvəqqəti yaşayan, səfərdə olan vətəndaşlarımıza müraciət eləyərək ölkə ərazisindəki hərbi obyektlərdən uzaq olmalarını, hərbi qüvvələrin cəmləşdiyi ərazilərdən uzaq olmalarını, ümumiyyətlə səyahətdən çəkinmələrini, güvənli yerlə olmalarını tövsiyə etmişdi. Eyni zamanda nəzərə alaraq ki, mövcud durumla əlaqədar Ukraynada hava məkanının qapalı olmasını nəzərə alaraq vətəndaşlarımız yalnız quru yolla bu ölkəni tərk edə bilərlər. Qonşu dövlətlərlə müvafiq danışıqlar aparılmış və vətəndaşlarımızın qonşu dövlətlərinin sərhədini keçməsi üçün müvafiq şərait yaradılmışdır. Yəni bu xüsusda viza tələbi müvəqqəti olaraq aradan qaldırılmışdır. PCR testi, COVID pasportlarının tələbi aradan qaldırılmışdır. Yalnız səyahət sənədlərini təqdim edərək vətəndaşlarımızın sərhədi keçməsi üçün şərait yaradılmışdır. Hal-hazırda bilirsiniz ki, Moldova, Polşa, Slovakiya, Rumıniya və Macaristan istiqamətlərində vətəndaşlarımız Ukrayna ərazisini tərk edə bilirlər. Bugünə 2000-dən çox Azərbaycan vətəndaşı artıq bu istiqamətlərdə ölkəni tərk etmişdir, Ukraynanı tərk etmişdir. Qeyd elədiyim kimi, artıq 2 reys Rumıniya ərazisindən charter reysi bilavasitə dövlət başçısının tapşırığı ilə həyata keçirilmişdir. İlk reyslə 168 nəfər, növbəti reyslə 174 nəfər Azərbaycan vətəndaşı, bugünkü 3-cü reyslə isə növbəti 168 nəfərin ölkəyə geri dönüşü gözlənilir. Xüsusilə vurğulamaq istərdi ki, bugünkü charter reysində qadınlar, uşaqlar, həssas qrup dediyimiz yaşlılar üstünlük təşkil edirlər. Qeyd eləmək istərdi ki, vətəndaşlarımızın təxliyəsini təşkil edərkən xüsusilə bunlara diqqət yetirilir ki, həssas qruplar ilkin olaraq bu charter reyslərlə geri dönsünlər. Digər vətəndaşlarımız isə digər nəqliyyat vasitələrindən, xüsusilə avtobuslara qeyd eləmək istərdim ki, artıq bir neçə reys avtobuslarla da geri dönüşü təşkil olunub. Öz nəqliyyat vasitəsilə hərəkət edən vətəndaşlarımız isə öz nəqliyyatları ilə sərhədli keçərək Moldova, Rumıniya, Bolqarıstan, Türkiyə, Gürcüstan marşrutu ilə Azərbaycana geri dönə bilirlər. Bunun üçün də müvafiq şərait yaradılmışdır. Xüsusilə qeyd eləmək istərdik ki, Xarici İşlər Nazirliyi aidiyyatı qurumlarla əlaqəli şəkildə burada mən həm Ukrayna ərazisindəki diplomatik nümayəndəliyimizi, səfirliyi, fəxri konsulluqlarımızı, eyni zamanda diaspora qurumlarını qeyd etmək istərdim ki, əlaqəli şəkildə təxliyə prosesi bundan sonra da davam etdiriləcəkdir. Dövlət başçısının tapşırığı ilə xüsusilə vətəndaşlarımızın geri dönüşü üçün bütün müvafiq işlər davam etdiriləcəkdir. Nə qədər gözləyən adamlarda şikayət var? Burada söhbət minlərlə insandan gedir. Yəni, vətəndaşlarımızın geri dönüşü məsələsində danışarkən birinci növbədə olduqları yerlərdəki təhlükəsizlik vəziyyəti diqqətə alınmalıdır. Qeyd eləmək istərdim ki, Kiyevdə də bilirsiniz ki, vəziyyət, təhlükəsizlik vəziyyəti ciddidir. Amma eyni zamanda buradakı səfirliyimiz müvafiq dövlət qurumları ilə danışıqlar aparmış və ilk fürsətdə vətəndaşlarımızın təxliyəsinin təşkil istiqamətində işlər görmüşdür. Bildiyiniz kimi, dünən verilmiş elan bildirmişdir ki, vətəndaşlarımızın diqqətinə çatdırmışdır ki, bugün yerli vaxtla 12:00-da Kiyevdə qatarlarla Azərbaycanlıların təxliyəsi nəzərdə tutulub. Söhbət 1000-dən çox Azərbaycan vətəndaşının təxliyə olunmasından gedir. Bu qatarlar bilet tələb olunmur. Vətəndaşlara sadəcə bir neçə saat öncədən vağzalda olmalarını canlı növbə əsasında qatarlarla sərhəd ərazisinə yaxın, Moldova sərhədinə yaxın əraziyə gətiriləcək. Oradan isə Ukrayna ərazisini tərk edəcəklər. Qeyd elədiyim kimi, ölkədə vəziyyətin inkişafından asılı olaraq bütün bu inkişaf nəzərə alınmaqla vətəndaşlarımızın Azərbaycanı təxliyəsi prosesi bundan sonra da davam etdiriləcəkdir.